Türkiye'nin İstanbul şəhərində 3+3 regional platformasının nazirlər toplantısı başlayıb. İclasda Azərbaycanı Xarici İşlər Naziri Ceyhun Bayramov təmsil edir. İstanbulda keçirilən 3+3 Azərbaycan, Gürcüstan, Ermənistan, Türkiye, Rusya, İran regional məsləhət platformasının 3-cü iclasında da Gürcüstan iştirak edə bilməyəcək. Qeyd edək ki, Gürcüstan dəfələrlə bu formatda iştirakı dəvət olunub, lakin iştirakdan yayınıb. Bəs Gürcüstanın görüşlərdə iştirak etməməsinin əsas səbəbləri nədir? Bu qərar 3+3 formatının alınmaması ilə nəticələnə bilərmi? Mövzu ilə bağlı BTV-yə politoloq İlyas Hüseynov açıqlama verib. 3+3 platforması vətən müharibəsindən sonra region dövlətlərinin əməkdaşlığını nəzərdən keçirdir. Layihənin əsas təşəbbüskarı Azərbaycan və qardaş Türkiyədir. Burada Cənab Prezident İlham Əliyev və Türkiyənin Prezidenti Recep Tayyip Erdoğan'ın əsas geostrateji vizyonu regionda olan dövlətlərin əməkdaşlığını, birgə yaşayışını, sülhün, sabitliyin və təhlükəsizliyin formalaşmasını nəzərdən keçirdir və burada beynəlxalq hüquq çərçivəsində bütün ziddiyyətlər, fikir ayrı seçkilikləri də öz həllini tapmalıdır. Digər iki görüşdə də Gürcüstan tərəfi iştirak etməmişdir. Gürcüstanın bu xüsusda öz argumentasiyası vardır. Çünki torpaqlarının işğal faktı aradan qaldırılmayınca Rusiya ilə bir masada əyləşmək niyyətləri yoxdur. Belə bir mövqe Tbilisi üçün əsas dominant mövqedir və buna rəğmən Gürcüstanın da maraqları bu platformada nəzərdən keçirilir. Çünki əsas fəlsəfə, əsas layihənin mahiyyəti bundan ibarətdir ki, Cənubi Qafqaz dövlətləri Azərbaycan, Ermənistan və Gürcüstan arasında birgə yaşayışa dair ümumi konturlar formalaşır. Önəmli geopolitik aktorlar, yəni Türkiyə, İran və Rusiya da bu prosesə dəstək verir və eyni zamanda bütün məsələlər öz həllini tapır. Digər mühüm məqam da bundan ibarətdir ki, region ərazisinə kənar güc mərkəzləri müdaxilə etməməlidir. Bu müdaxilənin qarşısını almaq üçün preventiv tədbirlər həyata keçirilməlidir və ümumi bir regional həmrəylik formalaşmalıdır.